görürük sizləri, əziz izləyicilər. Ruhun qidasına baxırsınız və dəyərli ilahiyyatçımız Hacıxan Həsənli bugün bizimlədir. Hacı, bugün çox maraqlı bir məsələyə istəyərdim sizin münasibətinizi öyrənim. Son zamanlar ümumiyyətlə masaların, yemək masalarının şəkillərinin paylaşması sosial şəbəkələrdə ənənə halını alıb, xüsusilə Ramazan ayında iftar süfrələrinin şəkillərini çəkib birbaşa sosial şəbəkədə paylaşmaq sizcə nə dərəcədə doğrudur? Bilirsiniz, indi hal-hazırda bu saat kütləvi iftarlar olmasa da evdə də ailələr iftar açır və yaxud da indi bəlkə də şərait dəyişilərsə yenə də iftar süfrələri olacaq və burada həmişə məsələ müzakirə olunur ki, iftarların iftarlardan şəkillərin çəkilib sosial şəbəkələrə yerləşdirilməsi necə bir məsələdir. Burada əgər yeməklər qabardılmasa, mən düşünürəm ki, iftar ortamının, iftarda insanların toplaşıb bir araya gəlməsini işıqlandırmaq, sosial şəbəkələrdə insanlara təqdim etmək çox müsbət bir haldır, hər halda bir xeyirxah əməldir. Amma bəzən sizin də qeyd etdiyiniz kimi, bu qidalar, yediyi yeməklər insanların daha çox orada qabardılır. Bunu mən yanlış hesab edirəm, ümumiyyətlə. İnsan iftara yediyi yemək ətini artıq qabarıq şəkildə sosial şəbəkələrdə yerləşdirməsi müəyyən insanların, ehtiyaclı insanların da belə deyək, istəkləri ola bilər, buna imkanları çatmaya bilər. Ona görə də iftar süfrələrinin bir daha deyirəm, sırf insanların özünün iftar süfrəsi ətrafında toplaşmasını işıqlandırmaq çox yaxşıdır. Bu həm belə sosiallaşma deməkdir. İftarlar müəyyən mənada ictimai münasibətlərin özünə məxsus bir müstəvisidir, insanların bir araya gəlməsidir. Amma yeməklər, qidalar qabardılmasa, insanlar, iştirakçılar göstərilsə daha yaxşıdır. Bir daha deyirəm, indiki şəraitdə ümumiyyətlə arzu olunan deyil kütləvi iftarlar, amma başqa digər vaxtlarda buna riayət olunsa çox yaxşı olur. Təşəkkür edirik Hacı, çox sağ olun. Əziz izləyicilər, Allah oruc namazınızı qəbul eləsin.